Baqrat Qalisyan özü gümrülüdür. Gümrü şəhərində də olub, o tavuşçu deyil və oradan da İrəvana gəlibdir, dinlə məşğulubdur, ondan sonra da arxiyepiskop kimi tavuşa göndərilibdir və Kanada vətəndaşlığı var və s. Gümrü erməniləri, yəni köhnə adından Leninakan deyirdilər, Leninakan, Leninin adından adlandırırdılar. Bu həmişə erməni milliyyətçiliyinin mərkəzlərindən biri olubdur, çünki İrəvan paytaxt idi. Və orada bir qədər tolerantlıq vardı, bir qədər mədəni mühit vardı. Amma gümrü tam erməni daşnaq mərkəzlərindən biri hesab olunurdu. Doğrudur, 48-52-ci illərdə ki, 53-cü illərdə ki, o gümrüdən də, gümrü ətrafından da Azərbaycan, İrəvandan da bütün ermənistanın Azərbaycanına deportasiya edildi. Bundan sonra Nazirlər Kabinetinin, o dövrdə SSR Nazirlər Sovetinin ikinci qərarı oldu. Türkiyədən, Livandan, İrandan və Suriyadan ermənilərin gətirilib, demək, Ermənistanda yerləşdirilməsi məsələsi baş tutdu və xeyli sayda Türkiyə erməniləri gümrüyə gəldilər. Yəni, gümrü ilə qarşısının arası bir 50 kilometr yer var ya yoxdur. Gümrüdən sərhəddə də 20 kilometr yer var ya yoxdur. Yəni, belə. Buna görə də gümrü ikinci böyük şəhərdir və erməni millətçiliyinin formalaşdığı ərazilərdən biridir. Görünür, öz vətəninə doğulduğu yerə getməklə keşiş Baqrat daha çox tərəfdarları ətrafına yığmağa çalışır. Bu bir. Məsələnin ikinci tərəf nədən ibarət? Əslində, may ayının 26-sında artıq keşiş Baqrat başa düşdü ki, onun sonunun başlanğıcıdır may ayının 26-sı tarixi. Nəyə görə? Ona görə ki, erməni radikallarının, revanşistlərinin gözlədiklərini onlara verə bilmədi və onun heç vermək niyyəti də yox idi, onun belə planı da yox idi əslində. Çünki Baqrat üzdə görünən fiqurdur, amma onun arxasında kimlərin olmasıyla bağlı çoxsaylı versiyalar var. İndi biz sizin dediyiniz ehtimaldan çıxış eləsək və bugünkü Serj Sarkisyanın da açıqlamalarına diqqət eləsək, Baqrata dəstəklə bağlı, biz deyə bilərik ki, bu tamamən Rusiyanın adamıdır və yaxud keşişlərin, radikalların adamıdır və s. Amma bir qədər məsələyəni dərindən analiz edəndə görəcək ki, fərqli demək, versiyalar ortaya çıxır. Məsələn, Baqratın öz hərəkətlərini təhlil etsək, məsələn, bugünkü mitingini nəyə görə Baqrat Ermənistan baş nazirinin oturduğu binanı mühasirələb baş nazirinə görüş tələb etməkdən belə tez vaz keçdi və birdən-birə xarişlər nazirinə yönəldi. Yəni, bu sualın cavabı, bunun istəyi ondan ibarətdir ki, əlbəttə ki, yəni Paşinyana qarşı olan gücü, nifrəti yayındırmaq, yönləndirmək artıq onun komanda üzvlərinə. Məsələn, bu, deməli, hərəkatın Paşinyana qarşı deyil, onun komandasına qarşı olduğu təsəvvürünü yaratmaq. Məsələn, Ararat Mirzayan yaxşı xarişlər naziri deyil. Çıxsın bizə cavab versin. Hətta onu qürursuz da adlandırdı. Qürursuz da adlandırdı. Və hamı başa düşür ki, Ermənistanın xarici siyasətini müəyyənləşdirən Ararat Mirzayan deyil, yenə Paşinyandır. İndi ikinci addımı, belə sevir o tapmaca bəyanatlar verməyi. İki gün əvvəl bəyanat vermişdi. Bir hökumət binasını biz mühasirəyə alacaq. Bəl oldu ki, sən demə o xarici naziri nəzərdir. İndi deyir, gümrüyə gedirəm. Yəni, gümrüyə getmək əslində bu hərəkəti parçalamaqdır.